dünəndən bəri ənənən buxçası gəlir deyə hamısı bura toplaşıb. Xın ayaqdan sonra ciyər axşamıdır. Ciyər axşamını gəlmişik çəkirik. Gəlin maşınımızı bax belə vəziyyədir, gedirik gəlini dalayacaq. Gəlinin anası gətirib nənərini versin, ondan sonra düşəcək. Gəlin anası gildən gətirdiyi çörəkləri evə qoyulur və gəlin bir-bir onları qaldırır. Evinə ruzi bərəkət, şirinlik gətirsin inşallah.